Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxasında belə bir möhtəşəm 3 mərtəbə həyət evimiz satışa çıxmışdı. Evimiz yarım tiklidir. Təmir olunmayıb, təmirə ehtiyac var, görüləsi işlər var. Ucuz qiymətə verilir. Həyətdə belə bir sanitar qovşaq. Mənzilimiz 6 otaqdan ibarətdir. 6 otaq, 1 mansard. Mənzilimizin zalıdır. Buradan pilləkənə xod var, müvəqqəti bağlanıb. Dik vurulub yerə. Demək olar ki, çox işlər görülüb, elektrik işi görülüb. Dediyim kimi, pilləkənlərə xod buradan da müvəqqəti bağlanıb. Mənzilimizin mətbəxidir. Belə bir geniş mətbəximiz var. Divarlar ağardılıb. Elektrik santexnik işləri görülüb. Keyfiyyətli işlər görülüb. Tikili monolitdəndir. Bura oldu bizim mətbəximiz. Bayaq göstərdiyim bu yer pilləkənlər üçün müvəqqəti bağlanıb. Birinci mərtəbədə sanitar qovşaq var. Sanitar qovşaqda da santexnik elektrik işləri görülüb. Burada belə bir otağımız var. Xatırladım ki, tikilimiz 6 otaqdan ibarətdir. Burada da divarlar ağardılıb, bolun dikti vurulub. Hətta diktin qalınlığı keyfiyyətli materiallardan istifadə olunub. Sizə ikinci mərtəbə ilə sizi tanış edim. Evimiz müasir tipli tikilib. İsti döşəmək üçündür bunlar. İkinci mərtəbədə divarlar ağardılıb, polun dikə vurulub. Demək, burada belə bir kiçik otağımız var. Yenə burada bir otaq var. Növbət otağımız. Xatırladım ki, qoyulan puldan ucuz qiymətə satılır, dəyərindən ucuz satılır. Bu böyük yataq otağımız. Sanitar qovşağı da var burada, yataq otağında. Birinci mərtəbədə bir zal, bir yataq, bir mətbəx. İkinci mərtəbədə 4 yataq otağı. İndi qalxaq 3-cü mərtəbəyə, mansarda. Burada da isti olsun xəttlər çəkilib. Buradan terasa çıxışdır. Belə bir terasımız var. Terasında
mansardın da üstü vurulub. Belə bir geniş mansarddır. Burada da sanitar qovşaq var. Demək olar ki, bu sanitar qovşaq hazırdır. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.